mövqeyimi ortaya koyuram. Mən də İranla dostluğun tərəfdarıyam. Qonşuluğun tərəfdarıyam. Amma mən qonşu deyəndə ki, mən səndən qonşuluq eləmirəm. Mənim namusum ermənidir. Mən bu dövlətlə necə dost ola bilərəm? Demə, mən onun attığı addıma qarşı adekvat addım atacaq. Desə sabah dost olmaq istəyirəm, yenə də bu qapımız açıqdır. Söhbət ondan gedir ki, bu kimi məsələlərdə biz bir çox fürsətləri əldən buraxmışıq. Yəni İran Azərbaycanın içində yüzlərlə öz agenturasını yetişdirib, yerləşdirib. Biz bunun qarşısını almaq üçün cəhdlər göstərməmişik. Dövlət qurumlarında başqa yerlərdə adamlarını yerləşdirib. Və söhbət ondan gəlir ki, o ancaq fikirləşir ki, burada məhz bu elementlər vasitəsilə Azərbaycanı qarpan çox yanılırlar. Yəni biz də bu məsələlərdə hər halda daha ayıq sayıq olsaq, bu kifayət eləyər ki, hər hansı bir gələn şuarın hardan gəldiyini daha dəqiq bilək. Yəni, şəhid Azərbaycanlar, yaşlarını deyirik, deyil mi? Azərbaycanlar bilir, şəhid yaşından çünki göndərirlər, komandalar yaradıblar, qruplar yaradıblar, WhatsApp qrupları ilə qadınlarımızı filanı yaxşı, hansısa ayətullahını sən təqlid edirsən, adı ilə verbovka eləyib, bağlayıblar İrana. Siz təsəvvür edin ki, buradan yığılan pul, ora göndərilən pulların miqdarını eşitsəz, 10 milyon, 20 milyon pullar, məhkəməsi gedir İmam Mehdi adı ilə 15-20 milyon pulu yığıb Azərbaycan sahibkarlığı, o bu veriblər, ona alladıblar. Bu mühitdə biz yaşayırıq. Bu da nədən irəli gəlir? Çünki ziyalılarımız çoxu qorxaq, məsələyə münasibət bildirməkdən çəkinir. Çox adam laqeyd, nə olacaq? Erməniyə də belə elədik də. 30 il qabaq, 40 il qabaq Bakıda yaşayan Erməniyə də belə laqeyd yanaşdıq da. Nə olar ki, bu pulu sexlər bunda, vəzifə bunda, imkan bunda. Bununla yanaşmamız nəticəsi gördünüz hara gəlib çıxdı. Böyük bir torpaq ikisinə gəlib çıxdı. Ona görə də bir vətən heysiyyəti olan insanlar burada daha çox səfərbər olmalı.